Salam, mən Narınc Psixologiya Mərkəzinin Xalqlar Filialının defektoloq loqopedi Səfərova Ülkər. Bugün sizə ən ağır və çətin nitq problemlərindən biri olan dizartriya haqqında məlumat verəcəm. İlk öncə, dizartriya nədir? Dizartriya, baş beyin qabığının lokal zədlənməsi nəticəsində nitq aparatının innervasiya çatışmazlığı, nitqin tələffüz tərəfinin pozulmasıdır. Dizartriya latin sözü olub, mənası nitqin tələffüzünün pozulması deməkdir. Dizartriyanın ən ağır növü anartriyadır ki, burada demək olar ki, nitq ümumiyyətlə məhdud olur. Dizartriyanın yaranmasına bir çox faktorlar təsir edir. Belə ki, bətin daxili və həyatın ilkin inkişaf dövründə mərkəzi sinir sisteminin orqanik zədlənməsi ən əsas səbəbdir. Bətin daxili inkişaf dövründə olan problemlərə, yəni mənfi faktorlara nələr aiddir? Ananın keçirdiyi hər hansı bir infeksiyon xəstəliklər, oksigen çatışmazlığı, intoksikasiya, toksiplazmoz və digər problemlər doğuş travmaları səbəb ola bilər. Həyatın ilkin inkişaf dövründə isə uşağın özünün keçirdiyi infeksiyon xəstəliklər, səhv antibiotik qəbulu bu problemin yaranmasına səbəb ola bilər. Dizartriyanın əsas xarakterik xüsusiyyəti nədir? Dizartriyanın əsas xarakterik xüsusiyyəti səs yaranmanın pozulması, səsin tələffüzünün pozulması, nitqin tempinin, ritminin, intonasiyasının pozulmasıdır. Beynin lokalizasiyasına əsaslanaraq dizartriya aşağıdakı kimi təsnifləşdirilir. Bulbar dizartriya. Bulbar dizartriya uzunsov beyin şişi və xəstəlikləri zamanı meydana gələn dizartriya növüdür. Uzunsov beyində bir çox mərkəzlər, udma, çeynəmə, kusma, əmmə refleksləri, mərkəzləri yerləşir və eləcə də bunları innervasiya edən sinirlər, yəni dilaltı, azan sinir, üçlü sinir, üst sinirləri, bunlar hamısı uzunsov beyin sinirləridirlər. Və nəticə itibarilə, əgər uzunsov beyində hər hansı bir xəstəlik və şiş olduqda, həmin o sinirlər də zədələnmiş olur. Və nəticə itibarilə də udmada, çeynəmədə, əmmə prosesində problemlər yaranır. Və bu defektlə olan uşaqlarda amimik sifət mövcud olur. Yəni onlarda üz cizgiləri mimikasız olur. Və bunlarda udmada, çeynəmədə problemlər yaranır. Belə ki, dil, dodaq və yumşaq damağın parezi, yəni iflici müşahidə olunur. Bununla da əlaqədar olaraq onlar düzgün danışa bilmirlər, tələffüzdə problemlər yaranır, səs xırıltılı olur, burun çalarlı olur. Bunu xəstə özü də hiss edir. Bunlardan kar samitlər daha çox üstünlüyü təşkil edir. Yəni, həmin bu defektlə olan uşaqlar cingiltili səsləri, saat səsləri kar səslər kimi tələffüz edirlər. Eləcə də kar samitlərdən də əsasən fışıltılı səslər bu uşaqların nitqində üstünlüyü təşkil edir. Digər növü qabıqaltı dizartriyadır. Qabıqaltı dizartriya qabıqaltı nüvələrin pozulması nəticəsində, yəni zədələnməsi nəticəsində əmələ gəlir. Bunun isə xarakterik təzahürü özünü hiperkineziyalarda göstərir. Hiperkineziya nədir? Hiperkineziya uşağın özündən asılı olmadan elədiyi, yəni qeyri-iradi sonrakı hərəkətlərdir. Belə ki, bu zaman qabıqaltı növələr zədələndiyi üçün uşaqda əzələlərdə tonuslar yaranır və bu əzələ tonusu nəticəsində də gərginləşir və hər hansı bir atmalar şəklində özünü göstərir. Tutaq ki, danışanda fikrin çatdırmaq istəyir, lakin onun üz əzəlləri, damaq, çənə əzəlləri dartılır, gərginləşir və o özünü də yaxşı təzahür edə bilmir. Bunun da nəticəsində daha da həyəcanlanır və həyəcanlandığı üçün də daha da problemli şəkildə danışmağa başlayır. Digər növü isə beyincik dizartriyasıdır. Beyincik dizartriyasından da göründüyü kimi beyinciyin zədələnməsi nəticəsində meydana gələn dizartriya növüdür. Bu növə çox az rast gəlinir. Bu isə çığırmalar şəklində özünü göstərir. Qabıq dizartriyası. Qabıq dizartriyası isə beyin qabığının zədələnməsi nəticəsində əmələ gəlir. Bunu motor alaleyadan çox vaxt səhv salırlar, lakin əsas xarakterik xüsusiyyəti, yəni fərqlənilməsi ondan ibarətdir ki, burada sözün eyni zamanda leksik, qrammatik tərəfdə pozulmuş olur. Burada məsələn 3 hecadan, 4 hecadan ibarət olan sözlərdə hecaların yerini səhv salma kimi özünü göstərmiş olur. Yəni sözün heca tərkibi pozulmuş olur. Və ən çox rast gəlinən dizartriya növü isə pseudobulbar dizartriyadır. Pseudobulbar dizartriya mimik xarakterinə əsaslanaraq, mimiki xüsusiyyətlərinə görə bulbar dizartriyaya bənzəyir. Yüngül pseudobulbar dizartriya özünü təsadüfi çeçəmələrdə göstərir. Yəni, burada bunu ayırd etmək çox çətin olur. Belə ki,
Bir artikulasiya formasından digər artikulasiya formasına keçəndə çətinlik çəkirlər. Yüngül psevdopopülar dizartriyada əsasən artikulasiyası çətin olan səslərdə problemlər yaranır. Bu səslərə nələr aiddir? Şı, jı, çı, cı, lı, rı səsləri tələffüz edərkən bu uşaqlar çətinlik çəkirlər. Daha sonra bu defektləri uşaqlar özləri də görürlər. Ona görə də yəni belə uşaqlarla işləmək daha asandır və belə uşaqlar normal təhsil müəssisələrində də təhsil ala bilərlər. Orta psevdobulbar dizartriya daha çox rast gəlinən dizartriya növüdür və burada udmada, çiynəmədə çətinliklər yaranır. Bunlarda p, b, n, k, k, x səsləri qorunub saxlanılmışdır. Lakin digər səslərdə demək olar ki, çoxlu problemlər müşahidə olunur. Ağız açıq vəziyyətdə olur, çox ağız suyu axır, udmada, çiynəmədə çətinliklər çəkirlər. Və dizartriyanın ən ağır növü isə anartriyadır. Anartriya demək olar ki, artikulyasiya aparatı tamamən hərəkətsiz olduğu üçün bunlarda nitq tamamən məhdud olur. Demək olar ki, yəni o heç bir şey deyə bilmirlər, sadəcə olaraq bəzi səslər çıxara bilirlər. Belə uşaqlarda üz maska şəkilli olur, ağız açıq vəziyyətdə qalır, çənə sallaq olur, dil ağız boşluğunun dibinə yatmış şəkildə olur. Və onu da qeyd etmək istəyirəm ki, yəni orta psevdobulbar dizartriyalı uşaqlarla anartriyalı uşaqlar, yəni ağır dizartriyalı uşaqlar, bunlar normal təhsil müəssisələrində tədris ala bilməzlər. Onlar mütləq xüsusi, yəni ağır zehni olan uşaqlar üçün nəzərdə tutulan xüsusi təhsil müəssisələrində xüsusi məşğələlər, loqopedik məşğələlər vasitəsilə təhsillərini davam etməlidirlər. Və belə uşaqlarla, ümumiyyətlə, dizartrik uşaqlarla necə gedir proseslər? İlk öncə, əlbəttə ki, müayinələr aparılır. Daha sonra, biz dediyimiz kimi, onlarda artikulyasiya aparatı pasiv şəkildə olduğu üçün artikulyasiya masajları tətbiq olunur. Üz özəlliklərinə, dilə, dodaqlara masajlar tətbiq olunur ki, həmin o sinirlər aktivləşdirilsin və ümumi nitqində də çətinliklər yaratmasın. Daha sonra artikulyasiya gimnastikaları, yəni dilin, dodağın möhkəmləndirilməsi üçün, aktivləşdirilməsi üçün gimnastikalar tətbiq olunur. Səslərin qoyulması, avtomatlaşdırılması və differensiyalaşdırılması prosesləri gedir. Ən sonunda isə yəni ümumi nitqə, rabitəli nitqə yiyələnirlər. Və ümumilikdə, yəni dizartriyalı uşaqlar haqqında dedikdə onu demək lazımdır ki, belə uşaqlarla səs oyunları oynamaq biraz çətindir. Çünki onlar səsləri düzgün qavraya bilmirlər. Onların fonematik qavramalarında da problemlər olur. Ona görə onun qarşısına hər hansı bir şəkillər qoyduqda ki, məsələn, kitab şəkli qoyubsunuz, deyirsiniz ki, Q ilə başlayan şəkli ver. O, bunu analiz etməkdə çətinlik çəkir və o tapşırığı yerinə yetirə bilmir. Eyni zamanda belə uşaqlar adətən 3 hecaya qədər olan sözləri yaxşı deyə bilərlər. Lakin 3 hecadan artıq sözlərdə artıq heca tərkibi dəyişmiş olur və məsələn, güzgü sözüdür, yaxın ona oxşayan hər hansı bir küskü deyəcək və yaxud da kitabda kibab, kibab deyir, yəni bu şəkildə deyir və yaxud da əgər İki samit sözdə yanaşı gəlibsə, məsələn, alma. O samitlərdən birini atır. Məsələn, ama deyəcək və yaxud da kukla, kula deyir və yaxud hər ikisini birdən atır. Dizartriyada belə problemlər mövcud olur. Və sizə onu da demək istəyirəm ki, uşaq serebral iflici ilə doğulan uşaqlarda nitq problemi məhz dizartriyadır. Və əziz valideynlər, ən sonunda sizə onu bildirmək istərdim ki, əgər sizin uşağınız belə bir problemlərdən əziyyət çəkirsə, o zaman bu müalicə kompleks şəkildə aparılmalıdır. Yəni, həm loqoped, psixoloq, pedagog, oftalmoloq, ortoped və pediatr birlikdə bu işin öhdəsindən kompleks şəkildə gəlməlidirlər.